X ve Y'den ibarət sistem tənliyinə əsasən sonsuz həllin olması üçün boş kanalları doldurun. Əgər bu tənliklərin hər biri eyni qrafikdə olsa, onda sonsuz sayda həll olacaqdır. Əgər hər iki tənlik eynidirsə, eyni parçada seçilib. Bunu qrafik olaraq görə bilərik. Deyək ki, bu Y oxudur, bu da X oxudur. Bunu çəkə bilərik. Əgər bunun bucaq əmsalını taparaq yazsaq, 5Y bərabər 2 çıx 4X olur. Hər tərəfi 5-i bölsək, Y üçün mənfi 5-də 4X üstə gəl 5-də 2 alırıq. Qrafik belə olacaq. Y 5-də 2 nöqtəsində kəsişir. Mənfi 5-də 4 bucaq əmsalı olur. Belə olacaq. Bu xətt belə olacaq. Bu sistem tənliki üçün sonsuz sayda həll olur. İkinci qrafik bu qrafiklə eynidir və üst-üstə düşür. X və Y bu tənlikdə eynidir. Bu boşluqları doldurmağın ən asan yolu ilk tənlik barəsində düşünməkdir. Necə tapa bilərik? Burada bir ipucu var. Sağ tərəfdə tənlik 2-yə bərabərdir. İkinci tənlikdə isə 4-dür. Bu cəbri ifadələri nəzərə alsaq, bunu da 2-yə vururuq. Eyni ifadə olması üçün hər iki tərəfə vururuq. Hər iki tərəfi 2-yə vuraq. 4x vur 2, 8x edir. 5y vur 2, 10y olur. Bu iki tənlik üst-üstə düşür. Funksiyaların qrafikləri eynidir. Burada sonsuz sayda həll var. Başqa nümunəyə baxaq. A-nın verilmiş variantlarından hansı qiymətində tənliklər sistemin həlli yoxdur? X və Y üçün eyni kombinasiyada götürsək, bu tənliklərin həlli olmayacaq. Lakin fərqli ədəd alınacaq. Başqa cür desək, bu tənlik üçün bucaq əmsalı eynidir, lakin Y ilə kəsişmə fərqli nöqtədədir. Hər iki yola baxaq. İlk olaraq ikinci tənlikdə sol tərəf buradakı sol tərəflə eynidir. Sağ tərəfdə fərqli bir ədəd olmalıdır. Bu halda həlli olmayacaq. Biraz bu halda fikirləşək. Demək olar ki, artıq tapmışıq. Sol tərəfi mənfi 1-ə vursaq, buradakı sol tərəflə eyni olacaq. Gəlin edək. Gəlin sağ və sol tərəfi mənfi 1-ə vuraq. Eyni tənlikdir. Mənfi 6x vur, vur mənfi 1, 6x edir. 7y vur, mənfi 1, mənfi 7y edir. Bunu da mənfi 1-ə vursa, mənfi a olur. İndi burada eyni tənliyimiz var. 6x çıx 7y var. Əgər sağ tərəflər eyni olsa, bu halı artıq görmüşdük. Eyni xətt olacaq. Əgər mənfi a 4 olsa, eyni qrafik olacaq. Gəlin aşağıdan yazaq. Əgər mənfi a 4 olsa, eyni qrafik və tənlik alınır. Əvvəlki sualda olduğu kimi sonsuz sayda həll alınır. Digər tərəfdən mənfi a 4-ə bərabər olmasa, bu halla uyğun gəlməyəcək. X və Y hansı qiymət olmasından asılı olmayaraq, 6x çıx 7y 4-ə bərabərdir. Əgər 6x çıx 7y üçün fərqli ədəd alınsa, burada heç bir x və y bu qiyməti ala bilməyəcək. Mənfi 8 4-ə bərabər deyil. Bu halda həll olmayacaq. Bu mənfi 4-ə bərabər deyil. Əslində mənfi 4-ə bərabərdir. Mənfi a 4-ə bərabər olur. A mənfi 4-ə bərabər olmur. Həlli olmayacaq. A mənfi 4-dən başqa istənilən ədəd ola bilər. Başqa cür baxsaq, bunları bucaq əmsalının köməyi ilə də yaza bilərik. Bu halda görəcəksiniz ki, eyni bucaq əmsalına malikdirlər. Bu halda Y oxu ilə fərqli kəsişmələri olacaq. Onlar paralel olacaqlar, üst-üstə düşməyəcəklər. Hər iki tərəfdən 6X çıxsa, mənfi 7Y bərabərdir, 6X üstə gəl 4 alınır. Hər iki tərəfi mənfi 7-yə bölürük. Y bərabər 7-də, 6X çıx 7-də 4 alınır. Bu da əvvəl yazıldığı kimi bucaq əmsalını göstərən formadır. Gəlin bizə nəyi verdiklərinə baxaq. Hər iki tərəfə 6x əlavə edək. Bu ikincidir. 6x əlavə etsək, 7y bərabər 6x üstə gəl a alınır. Hər iki tərəfi 7-yə bölürük. Y bərabər 7-də 6x üstə gəl a böl 7 alınır. İlk tənliyimizə baxaq. A-ya əsasən də ikinci tənlik belədir. Onların bucaq əmsalı eynidir. Eyni bucaq əmsalına malikdirlər. A mənfi 4-də bərabər olsa, eyni tənlik olacaq. Y ilə eyni nöqtədə kəsişəcəklər. Sonsuz sayda həlli olacaq. A mənfi 4-dən fərqli bir ədəd olsa, Y oxu ilə fərqli nöqtədə kəsişəcək. Bu qrafiklər də paralel olacaq.